Bəli, bugün xalq öz şəhidlərini andı. Günün birinci yarısında Bakıda vətən müharibəsi şəhidlərinin xatirəsinə möhtəşəm yürüyüş keçirildi. 3000-dən artıq hərbçi və mülki şəhidimizin şəkillərinin yüksəldiyi yürüyüşün qürur dolu görüntülərinə təqdim edirik. Başının üzərində vətən müharibəsi qəhrəmanı olan kəşfiyyatçı şəhidin fotosunu ucaldan Ali Başkomandan ən az yaşlı şəhidimizin şəklini daşıyan birinci xanım və sayı 3000-ə çatan şəhid tablosu. Kilometrlərlə uzanan yürüşün həsr olunduğu qəhrəmanlar Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinin və Bakı qarnizonunda yerləşən hərbi hissələrin kursant və hərbi qulluqçularının başı üzərində irəliləyirdi. Neftçilər prospektindən başlayan yürüyüş təməl qoyma mərasimi ilə davam etdi. Təməli qoyulan isə Vətən Müharibəsi Memorial Kompleksi və Zəfər Muzeyi idi. Saat 12:00-ı göstərəndə isə qurudan və dənizdən siqnal səsləri yüksəldi. Bir dəqiqə ötdü və siqnal səslərini yaylama atəşə əvəz etdi.